Azərbaycan Həmkəlar İttifaqları Konfederasiyası tərəfindən Beynəlxalq Əmək Təşkilatının 155 və 187 saylı konvensiyalarının təşviqi və 105 saylı konvensiyanın tətbiqində həmkəlar ittifaqlarının rolu mövzusunda keçirilən seminarların yekununa həsr edilmiş tədbir keçirilib. Əmək və Sosial Münasibətlər Akademiyasında təşkil olunan tədbirdə Beynəlxalq Əmək Təşkilatının Şərqi Avropa və Mərkəzi Asiya ölkələri üzrə Moskva bürosunun baş mütəxəssisi Qoç Aleksandriyə, Azərbaycan Həmkəlar İttifaqları Konfederasiyasının şöbə müdirləri və öz təşkilatlarının əməkdaşları iştirak ediblər. Öncə Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının şöbə müdirinin müavini Əli Cəfərov seminarın proqramını və məqsədini iştirakçıların diqqətininə çatdırıb. Qoç Aleksandriya Beynəlxalq Əmək Təşkilatının məcburi əməyə qarşı 105-ci salı konvensiyasının mahiyyəti, tətbiqinin zəruriliyi, əldə olunacaq nəticələrin əhəmiyyəti barədə ətraflı məlumat verib. Sonra Azərbaycan Həmkarlar İttifaqlarının şöbə müdirləri Leyla Cəlibova və Nəmir Hüseynov Beynəlxalq Əmək Təşkilatının məcburi əməyin ləğv edilməsi ilə bağlı Azərbaycanın regionlarında keçirilən seminarların yekunları ilə bağlı şöbə müdürünün müavini Əli Mədatov və isə Beynəlxalq Əmək Təşkilatının 155 saylı və 187 saylı konvensiyalarının təşkili haqqında geniş müzərrə ilə çıxış ediblər. Çıxışlardan sonra mövzular ətrafında geniş müzakirə və fikir mübadiləsi aparılıb, rəy və təkliflər səslənib.